Hoş gördük hər birimizi. Məhz bu oyuna qələbə üçün çıxmışdıq, qələbə qazanmaq istəyirdik. Amma belə rəqiblər elə rəqiblərdir ki, bu səviyyədə olan rəqiblər xırda belə səhvləri bağışlamırlar. Belə rəqiblərlə əlbəttə istər-istəməz məcbur eləyirlər xırda səhvlər edək. Amma daha diqqətli, daha konsentrasiyalı oynamaq lazımdır. Komandamız düzdür, meydanda çox əzimkarlıq göstərdilər. Qələbə qazanmaq üçün çox əziyyət çəkdilər. Amma sonda belə oyunlarda xırda səhvlər belə etməməlisən. Hansı komanda səhv edəcəksə, o komanda məğlub olacaq. Və mən deyərdim ki, nəinki xırda səhvlər və etdiyimiz kobud səhvlər məğlubiyyətə çatdırdı. Belə deyim, artıq qarşıya baxacaq. Qarşıdakı oyunlarımız var. Konsentrasiyamızı qarşıdakı oyunlara yönəldib, bu oyunlara hazırlaşacaq.